Saatlı Rayon İcra Hakimiyyətinin sabiq başçısı Gülhüseyn Əhmədov vəfat edib. Big Az Kriminal Aza istinadən xəbər verir ki, xeyli müddətdir ağır xəstəlikdən əziyyət çəkən 64 yaşlı keçmiş icra başçısı bu gün axşam saatlarında dünyasını dəyişib. Qeyd edək ki, Gülhüseyn Əhmədov 1993-2005-ci illərdə Saatlı rayon icra hakimiyyətinin başçısı işləyib. 2005-ci ilin noyabrında 65 saylı Saatlı Sabirabad Kürdəmir seçki dairəsindən deputat seçilib. Milli Məclisin Aqrar Siyasət Daim Komissiyasının üzvü olub. Allah rəhmət eləsin.